Təbiətdə təsadüf yoxdur. Hər bir rəngin, hər bir səsin öz vaxtı, öz pıçıltısı var. Bunları bəzən həyatın təlaşı içərisində unuduruq. Lakin əsl gözəllik tələsmədən sakitcə var olmaqdadır. Baxın bu narıncı tonlara. Təbiət sanki torpağın köksündən alovlu bir nəfəs çəkib. Bu gözəl qnifofiya çiçəkləri yüksəkliklərə boylanarkən bizə səssizcə bir həqiqəti xatırladır. Hər birimiz həyatın müxtəlif fəsillərindən keçirik. Bəzən solur, bəzən kölgədə qalırıq. Lakin vaxtı çatanda belə cəsarətlə parlamağı bacarmalıyıq. Günəşin rəngini özündə əks etdirən bu çiçəklər kimi. Quşların səsinə qulaq verin. Onların melodiyasında nə dünənin həsrəti var, nə də sabahın qayğısını çəkirlər. Onlar sadəcə bu an üçün melodiyalar oxuyurlar. Bəs biz nə vaxtdan unutmuşuq anın dadını çıxarmağı, bir çiçəyin qarşısında durub sadəcə nəfəs almağı. Özünüzə zaman ayırın, sadəcə təbiətə baxın və onu dinləyin.